Sizcə Şimali və Cənubi Azərbaycanın da gələcəkdə birləşmə perspektivləri varmı? Təşəkkür edirəm. Ümumiyyətlə, bölünmüş xalqların, parçalanmış millətlərin birləşmə azadlıqları, bu onların təbii haqlarıdır və Moldova və Rumıniya arasındakı bu birləşmə meyillərini təqdir etmək lazımdır. Rumıniya parlamenti niyyət deklarasiyası qəbul edib, yayıb və niyyət deklarasiyasına görə qeyd olunub ki, Rumıniya bu məsələdə israrlıdır, Rumıniya birləşmək tərəfdarıdır, Moldova xalqı da buna hazırdır. Təbii ki, dünyada Rumıniya, Moldova kimi onun analogiyası olan xalqlar var. O cümlədən biz, Güneyli Quzeydə Azərbaycan olaraq, Koreya var. Almanya 89-cu ildə birləşdi. Bütün bu presedent olaraq bu gələcəkdə iki Azərbaycanın birləşməsi üçün də təqdir olunması haldır. Biraz bizim statuslarımız Rumıniya və Moldovadan fərqlidir. Yəni ona görə ki, Azərbaycan, Şimali Azərbaycan zaman-zaman Sovetlər Birliyinin tərkibində olub. Və Güney Azərbaycanda, yəni sayı və əhalisinin sayı və ərazisinin deməli, həcmi bizdən qat-qat çox olan, yəni haradasa 4 dəfə çox olan Güney Azərbaycanda İran İslam Respublikasının hal-hazırda tərkibindədir. Statuslarımız fərqlidir, amma Moldova, Rumıniya isə müstəqil dövlətlərdir və onların hər ikisinin özünə məxsus dövlət quruluşları var, parlamentləri var, parlamentləri qərar çıxarır. Və mən ümid edirəm ki, bunlar Azərbaycan üçün də gələcəkdə həmin perspektivi aydınlaşdırır, yəni birləşmə perspektivini aydınlaşdırır. Bu bizim millət olaraq beynəlxalq insan haqları bəyannaməsində də təsbit olunmuş haqqımızdır. Yəni hər bir millət azad və bərabərdir və biz də istər quzeydə yaşayanlar, istərsə də güneydə yaşayanlar beynəlxalq hüququn bizə verdiyi deməli, imkanlardan istifadə edib gələcəkdə birləşmə imkanlarımızı dəyərləndirməliyik. Amma birləşmə necə ola bilər? Bu zamanla həyata keçməlidir. Bugün isə bizim əsas istəklərimiz Güney Azərbaycanda yaşayan 35 milyon artıq soydaşımızın əsas mədəniyyət haqlarının təmin olunmasının israr edirik. Siyasi istəklər isə Güney Azərbaycanlıların özünün istəkləridir. Güney Azərbaycanlılar sabah hansı qərara verəcəklərsə biz o qərara sayğı göstəririk. Təbii ki, zaman aparacaq. Biz ilk dəfə olaraq Azərbaycan adlı güneydə olan dövlətimiz 1945-ci ildə Seyid Cəfər Pişəvərinin rəhbərliyi ilə qurulan Azərbaycan Milli Hökuməti idi. Həmin deməli, hüquq bazasından yola çıxaraq, həmin siyasi bazadan yola çıxaraq, gələcəkdə onun inkişaf etdirilməsi güneydə olan soydaşlarımız üçün önəmli ola bilər. Bircə onu qeyd edeyim ki, son dönəmdə güneydə baş verən proseslər əsasən millətçilik, yəni milli düşüncə, milli dəyərlərin qorunması bu zəmində həyata keçir. Ona görə yaxın perspektivdə, yəni gələcəkdə Güney Azərbaycanda da quzeyə doğru istəklərin inkişaf edəcəyinə, yəni quzey ilə birləşmə meyillərinin də artacağına mən ümid edirəm. Hazırda Cənubi Azərbaycanda vəziyyət necədir? Azərbaycanlıların və türklərin hansı sıxıntıları var? Hər zamanki məktəb problemi ilə bağlı vəziyyət necədir? Ümumiyyətlə, bir daha təkrar edirəm ki, Güney Azərbaycanda ümumiyyətlə siyasi mübarizə, yəni milli zəmində siyasi mübarizə imkanları məhduddur. Buna bir neçə il bundan öncə Güney Azərbaycanda yeni GAMOH hərəkatının yaradılması və yeni GAMOH-un icraiyyə komitəsinin üzvlərinin təkcə siyasi fəaliyyətə başladıqlarını elan edilən kimi hər birinə 9 il həbs cəzası kəsilməsini mən Lətif Həsəninin, Mahmud Fəzilinin, Behbud Qulzadənin, Savalanın, eyni zamanda Yürüş Mehrəlbəylinin adlarını çəkə bilərəm ki, onların həbs olunması göstərdi ki, Güney Azərbaycanda siyasi mübarizə imkanları olduqca məhduddur və onlar gerçəkdən siyasi mübarizə aparanda da bu kimi problemlərlə üzləşirlər. Ona görə soydaşlarımız, güneydə yaşayan soydaşlarımız əsasən dil və mədəniyyət sahəsində fəaliyyətlərini daha da genişləndirirlər. İran Konstitusiyasının, yəni İran İslam Respublikası 1979-cu ildə İranın deməli İslam Respublikası təsis olunandan sonra qəbul olunan konstitusiyasına görə İranda bütün millətlərin o cümlədən bizim öz dilimizdə məktəb açmaq haqqımız var. Bu 15-ci maddədə İran konstitusiyasında təsbit olunur. Çox təəssüflər olsun ki, artıq 4-cü 10 illiyi başa vurur İran İslam Respublikası. Bircə Azərbaycan dilində məktəb belə yoxdur. Mən hər zaman İranda yaşadığım dönəmdə də deyərdim ki, dövlət öz imkanları hesabına
bircə Azərbaycan dilində məktəb açsaydı, heç olmasa baxsın görsün, bəlkə gələn olmayacaq. Amma təbii ki, gedənlər kifayət qədər öz ana dilimizə maraq göstərənlər var. Son dönəmdə biz prezident seçkilərində İranda ana dilində məktəblərin açılacağı ilə bağlı istər Ruhani, Həsən Ruhani'nin indiki prezidentin birinci seçimində, istərsə ikinci prezident seçkilərində də bununla bağlı kifayət qədər şüarlar gördük. Amma yəqin ki, bu şüar həddində qalıb. Bugün Güney Azərbaycanda ən böyük problem ana dilində məktəblərdir və ondan da böyük problem, yəni sayı ölkə əhalisinin yarısına qədər olan türklərin dillərinin rəsmi dil statusu qazanmasıdır. Yəni bugün güneydə gedən proseslər əsasən bu müstəvidə gedir. Əgər primitiv haqqımız olan dil haqqımız orada riayət olunmursa, bizim artıq eyni zamanda İranda öz milli haqlarımızı, öz milli haqlarını tələb edən soydaşlarımızın yanında olmaq bizim borcumuzdur. Bu məsələdə mən elə gəlir ki, onlara Kuzey Azərbaycan olaraq, yəni hakimiyyət səviyyəsində də dəstək olmasa, biz ictimaiyyət, siyasi çevrələr güneydə yaşayan soydaşlarımızın yanında olmaq borcumuzdur. Təbii ki, güneydə yaşayan soydaşlarımızın iqtisadi, siyasi, digər haqlar haqqında danışmaq olar, amma bugün bizim əsas onların prioritet məsələsi olan dil, mədəniyyət hüquqlarının qorunmasını onların yanında olduğumuzu hər zaman bəyan etmişik və etməliyik. Təşəkkürlər, Müsahib Hocam.